haddinden artık vəziyyət siz özünüz də görürsünüz. Bütün Azərbaycan görür, bilir vəziyyət nədir. İran cəmiyyətin ora axını nə üçündür? Nə üçün sualın bir cavabı var. İnsanların maddi durumun həddindən artıq aşağı səviyyədə olmasıdır. Bunlar ora gəlir cəmi. İranda 2 manat, 3 manat üyəyib pul qazanırlar. Deməli bu millətin özünü o dərəcəyə çatırlar ki, bunlar İrana möhtacdırlar. Və İrana getməyin yolunu da axtarırlar, onu da tapa bilmirlər. Həddindən artıq beləsi vardı. Ondan sonra Cənub bölgəsinin çox hissəsi buradadır. Nədir? Gedib oradan 3 blok, yəni 60 ədəd siqaret gətirəcəklər. Onu da 1000 əzabla gətirirlər. Gömrük onların anasını ağladır. Onların mənəviyyətini pozur. Və güc bəlayını gətirir. Güya ki, orada 3 manat, 4 manat. Uzağı 10 manat pul qazanacaq. Budur.